Yavrum, de görüm bu saat hekim baba hardadır? Aha! Xəbər verdiyimiz kimi Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrük Komitəsində araşdırmalara başladığı iddia edilir. Əməliyyat çərçivəsində saxlanılanların arasında Naxçıvan Dövlət Gömrük Komitəsinin sədri Səhət Əbibəyli və onun müavini Səbuhi Novruzovun da olduğu bildirilir. Bundan əlavə DTX-da aparılan cinayət işi üzrə Naxçıvan Dövlət Gömrük Komitəsinin gömrük tariflərinin tənzimləməsi və ödənişlər şöbəsinin rəisi Əskərov Mənsur Turanoğlu barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Gündəlik Naxçıvan DTX-nın yoxlamalar çərçivəsində Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun oğlu və köməkçisi olan Seymur Talıbovu da dindirməsi barədə məlumat yayıb. Məlumata görə yoxlamalar zamanı Seymur Talıbovun nəzarətində olan Gəmi Qaya və Cahan Holdinglərin qaçaq malçılıqla məşğul olduğunun üzə çıxdığı bildirilir. Bu barədə həmin şirkətlərdə çalışan əməkdaşlar məlumat verib. Onların dediyinə görə Cahan Holding aylar öncə bir neçə şirkətə bölünüb. Məlumata görə DTX Türkiyə hökuməti ilə əməkdaşlıqdan sonra qaçaq malçılıq faktlarını üzə çıxarıb. Öncə Türkiyədəki dilucu gömrüyünə sorğu göndərilib, sonra bir ildə Naxçıvana keçən malların siyasını alıblar. Məlum olub ki, Türkiyədən keçən bu malların heç biri Naxçıvan tərəfdə qeydiyyata alınmayıb. Qeydiyyata alınmayan məhsulların əksəriyyəti Cahan və Gəmi Qayanın fabrik və zavodlarında istehsal olunan xam mallardır. Məsələn, qapı pəncərə zavodu üçün plastik xam mal məmulatları. Söhbət 100 milyonlarla manatdan gedir. Bu mallara görə heç bir rüsum ödənilməyib. Bu işdə Naxçıvan Gömrük Komitəsi sədri və mavinlərinin də əli var deyə məlumatda iddia olunur. Qeyd edək ki, söz gedən hər iki şəxs artıq saxlanılıb və talelərindən xəbər yoxdur. Deyilənə görə Bakıya aparılıblar. Onların ifadələri əsasında Seymur Talıbovu da dindiriblər. Deyilənə görə Bakıda onun qardaşı Rıza Talıbov da dindirilib. Bu şirkətlər rəsmi olaraq Seymur və Rızaya məxsus olmasa da hamı bilir ki, onların nəzarətindədir deyə gündəlik Naxçıvanda yayımlanan. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşlarının Naxçıvan Muxtar Respublikası Baş Prokurorluğunda da araşdırmalara başladığı bildirilir. Məlumata görə onların əsas araşdırma obyekti bağlanmış cinayət işləridir. Bu məqsədlə yerli polis şöbələrinin istintaq orqanlarının arxivində olan bütün bağlanmış işlərdə toplanıb, yenidən araşdırılır. Bu haqda gündəlik Naxçıvana, Şərur, Kəngərli və Şahbuz rayon polis şöbələrindəki mənbələr məlumat verib. Onların sözlərinə görə yığılan sənədlər hazırda Bakıdan gələn yoxlamanın nəzarətində olan Naxçıvan Muxtar Respublikası Dövlət Təhlükəsizliyi İdarəsində toplanır. Arxivdə olan bütün bağlanmış işləri yığıb aparırlar. Bu işlərin əksəriyyəti rüşvətlə bağlanıb cinayətkarlar azadlıqda gəzir. Xeyli ölüm işləri var ki, intihar kimi qələmə verilib və bağlanılıb. Vasif Talıbov rəsmi göstəriş vermişdi ki, Naxçıvanda cinayətlərin sayı sıfıra inməlidir. Cinayət işlərinin bağlanmasının bir səbəbi də bununla bağlıdır. Rəsmi rəqəmlərə görə 500 min əhalisi olan Naxçıvanda ötən il cəmi 3 cinayət hadisəsi qeydə alınıb. Əlbəttə ki, bu mümkünsüz də absurddur. Ötən il ən azı 10 ölüm hadisəsi ört-basdır edilib. Bu hadisələr intihar və bədbəxt hadisə kimi sənədləşdirilib. Zərər çəkənlərin ailələrinə elə hədə-qorxu gəlirlər ki, səslərini də çıxara bilmirlər. Cinayətkarların da pulunu alıb azadlığa buraxırlar. Bir gün öncə Naxçıvan Muxtar Respublikası Baş Prokurorunun müavini Məhərrəm Talıbovun saxlanılması ilə bağlı məlumat yayılmışdı. Məlumata görə o dindirilmək üçün Bakıya aparılıb. Məhərrəm Talıbov, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif